Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Xalq artisti Nazpərə Dostəliyevanın müğənni bacısı Zeynəb Dostəliyeva Arbi telekanalının İlgizlə izlə proqramına telefonla bağlanıb. Oxu24.com publikasına istinadən xəbər verir ki, o bacısı oğlunun vəfatından danışıb. Bildirib ki, bayramı qeyd etmək üçün hamısı Nazpərinin evinə yığışıb. Oturmuşduq, əlinin ürək döyüntüsü sürətlənmişdi. Dedi, ürəyim bərk döyünür. Zarafat etdim ki, bəs ürək döyünməsə insan yaşamaz. Bayram plovu hazırlamışdıq, hamı yığılmışdı. Dedi, siz yeyin, uzanacağım. Əvvəl təzyiqi qalxmışdı, ölçdük ki, normaldır. Getdi, uzandı. Getdim, oyadım, gördüm ki, keçinib. Elə yuxuda da dünyasını dəyişib. Heç təsəvvür etməzdi ki, ölə bilər. Qeyd edib ki, 40-41 yaşında infarktan dünyasını dəyişib. Dostəliyevanın Əkbər adlı daha bir oğlu var. Sənətçinin hər iki oğlu ailəlidir. Onların hərəsinin iki övladı var. Ermənistan Müdafiə Naziri Vaqaşak Arutunyan ilə Rusiya Müdafiə Naziri Sergey Şoygu arasında telefon danışığı baş tutub. Axaraz xəbər verir ki, bu məlumatı Ermənistan Müdafiə Nazirliyi yayıb. Tərəflər arasında əsas müzakirə mövzusu Ermənistan ordusunda reformlar, Ermənistan-Rusiya hərbi əməkdaşlığı məsələləri olub. Nazirlər həmçinin Sünikdə görülən təhlükəsizlik məsələlərinə də toxunublar. Onik Qasparyanın vəkili Artak Davityanın baş qərargah rəisi təyin edilməsi ilə əlaqədar Başnazir Nikol Paşinyan və Müdafiə Naziri Vaqaşak Arutunyana qarşı Baş Prokurorluğa bir sənəd təqdim edib. Axaraz xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Prokurorluğa təqdim olunan sənəddə qeyd olunur ki, Qasparyan Paşinyan və Arutunyana qarşı vəzifəsindən sui-istifadə etmə və səhlənkarlıq nəticəsində ağır nəticələrə səbəb olma maddələri ilə cinayət işi açılmasını tələb edir. Qeyd edək ki, bir müddət öncə Paşinyan Artak Davityanın qanuni yolla baş qərargah rəisi vəzifəsinə təyin olunduğunu bildirmişdi. Sərt karantin gəlir. Bu situasiya infeksiyanı cilovlamağa imkan vermir. Biz əgər qaydalara əməl etməsək və dinamika davam etsə, daha sərt tədbirlərlə üz-üzə qalacaq. Bu isə bizim həyatımızın keyfiyyətini aşağı salır. Yeni Sabah xəbər verir ki, bu sözləri yerli telekanallara müsahibəsində Professor Adil Qeybula deyib. Həkim qeyd edib ki, istənilən halda qərarlar epidemioloji vəziyyətə görə verilir. Epidemioloji vəziyyət pisləşməsi o deməkdir ki, mövcud situasiya infeksiyanın yayılmasını cilovlaya bilmir. Deməli, daha da sərtləşdirmə müəyyən məqamlarda təmasların azaldılmasına yönəlik digər qadağalar lazımdır. Ola bilsin ki, həmin istiqamətdə qərarlar verilsin. Bu situasiya imkan vermir ki, infeksiyanın yayılması cilovlansın. Bayram günlərində insanlara əsas tövsiyəmiz ondan ibarətdir ki, vətəndaş məsuliyyəti göstərsinlər. Bakıda alt paltarında gəzən qız saxlanılıb. Yeni Sabah xəbər verir ki, bu barədə Oxaza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Sabahil rayon polis idarəsinin əməkdaşları tərəfindən aparılan araşdırma zamanı şəxsin 2000-ci il təvəllüdlü Sumqayıt sakini olduğu müəyyən olunub. Onunla profilaktik söhbətlər aparıldıqdan sonra sərbəst buraxılıb. Şəxs əməlindən peşman olduğunu bildirib. Martın 24-də saat 20:00-dan 22:00-adək Bakının bir neçə məşhur tikilisi, o cümlədən Bakı Olimpiya Stadionu və 12-ci əsrin tarixi memarlıq abidəsi olan Qız Qalası qırmızı rənglə işıqlandırılacaq. Sferazı məlumatına görə Ümumdünya Səhiyyə Təşkilatının Dünya Vərəm Günü ilə bağlı şüarları binalar üzərində nümayiş olunacaq. Məqsəd diqqəti vərəmlə mübarizəyə yönəltməkdir. Stop TB tərəfdaşlığı 2017-ci ildən başlayaraq hər il Ümumdünya Vərəmlə Mübarizə Günü ilə əlaqədar dünyanın ayrı-ayrı şəhərlərində yerləşən tarixi memarlıq tikillərinin əhəmiyyətli binaların qırmızı rəngə boyanması aksiyasını keçirir. Bu il Azərbaycan Vərəm Əleyhinə Qeyri-Hökumət Təşkilatları Koalisiya və Sağlamlığa Xidmət İctimai Birliyi bu aksiyanın ölkəmizdə də keçirilməsinə təşəbbüs göstərib. Bununla da vərəmdən əziyyət çəkən insanların ağrı və çətinliklərinə diqqət çəkiləcək və
onlarla həmrəlik nümayiş olunacaq. Ümumdünya Səhiyyə Təşkilatının qərarı ilə hər il martın 24-də Ümumdünya Vərəmli Mübarizə günü qeyd edilir. 1882-ci ildə Alman mikrobiologu Robert Koch ilk dəfə vərəmin törədicilərini kəşf edib. 1905-ci ildə alim tibb sahəsində Nobel mükafatına layiq görülüb. 1982-ci ildə Ümumdünya Səhiyyə Təşkilatı və Beynəlxalq Vərəm və Ağciyər Xəstəlikləri ilə Mübarizə İttifaqı vərəmin törədicisi olan Koch çöplərinin aşkar edilməsinin 100 illiyi münasibəti ilə həmin günü təsis ediblər. Vərəm hava damcı yolu ilə yayılan xəstəlikdir. Hər il dünyada 10 milyondan çox insan vərəmə yoluxur və 1 milyon insan vərəmdən dünyasını dəyişir. Hər gün dünyada 700 uşaq vərəm səbəbiylə həyatını itirir. Bu da o deməkdir ki, hər 3 dəqiqədə bir uşaq vərəmdən dünyasını dəyişir. 2020-ci ilin əvvəllərində bütün dünyada tuğyan edən COVID-19 pandemiyası səbəbiylə vərəmlə mübarizə bir qədər çətinləşib. Separatçıların Qarabağda peşəkar ordu xəyalı, keçmiş və qondarma artıq defakto da görbəgör olmuş. Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının sədri Vitali Balasanyan separatçıların Qarabağla bağlı iddialardan əl çəkmədiyini nümayiş etdirib. Axaraz xəbər verir ki, Balasanyan erməni mediasının açıqlamasında Qarabağda peşəkar ordu yaratmaq niyyətində olduqlarını açıqlayıb. Ermənistandan çağırışçılar yoxdur, amma biz qoşunları müqaviləli hərbi qulluqçulardan təşkil edirik. Lazımi səviyyədə say və keyfiyyəti təmin edəcəyik. Hərbçilərin Qarabağdan çıxarılmasına gəlincə, bu cür söhbətlər reallıqdan uzaqdır. Balasanyan bildirib, qeyd edək ki, bir müddət öncə sosial şəbəkələrin erməni segmentində erməni silahlı birləşmələrinin Qarabağ ərazisindən çıxarılmağa başlanması ilə bağlı məlumatlar yayılmışdı. Hazırda Ermənistandan həqiqi hərbi xidmətə çağırılanların da Azərbaycanın Qarabağ bölgəsinə artıq ikinci çağırışıdır. Azərbaycanın Qarabağ bölgəsində Rus sülh məramlarının nəzarəti altına isə 52 min erməni köçürüldüyü rəsmən açıqlandı. Beləliklə, bu 52 min əhalinin hansı muzlu ordusu ola biləcəyini təsəvvür etmək çətin deyil. Əslində, Balasanyanın yaratmaq istədiyi ordu deyil, bunun yaradılması da mümkünsüzdür. Bu cür açıqlamalarda məqsəd düşmənçiliyi körükləmək və separatizm ideyalarını qorumaqdır. Qarabağdakı separatizmi erməni ordusu ilə birgə ordumuz darmadağın etdi və Ermənistanın işğalçı siyasətini cəhənnəmə göndərdi. Separatizmin kökü isə törtöküntülərin həbsi ilə bitəcək. Axaraz Millət Vəkili Qudrət Həsənquliyevin moderator Azam müsahibəsini qısa ixtisarla təqdim edir. Milli Şuranın Rusiya və Ermənistanın Türkiyə-Rusiya münasibətləri gərginləşəcəyi halda torpaqlarımızı yenidən işğal edə biləcəyi barədə həyəcan dolu çıxışlarının bir əsası varmı? Mən onları elə-belə fit müxalifəti adlandırmamışam ki, onlar tapşırıq alıblar ki, nəyin bahasına olursa olsun, Rusiya-Azərbaycan, Türkiyə-Rusiya münasibətlərini gərginləşdirmək və korlamaq lazımdır. Əvvəla onu deyim ki, Erdoğanla Putin onların qərbdə sevilmədiyini çox yaxşı başa düşürlər. Onu da bilirlər ki, ölkələrinin mənafiyyəli tələb edir ki, təhlükəsizlik və iqtisadi sahədə əməkdaşlıq etsinlər. Belə olan halda kiməsə xoş gəlmək üçün niyə bir-biri ilə münasibətlər pozmalıdır? Əvvəllər də qeyd etdiyim kimi, hər iki ölkə bir-biri üçün vazgeçilməz tərəfdaşa çevrilməkdədir. Bu fikirlər Azərbaycan-Rusiya münasibətlərinə də aiddir. Azərbaycan bəzi geyizəkalıların dediyi kimi, Rusiya ilə müharibəyə hazırlaşmamalı, onunla dostluq, əməkdaşlıq münasibətlərini gücləndirməlidir. Fit müxalifətinin bir məqsədi də cəmiyyəti daim gərginlik altında saxlamaq cəhdidir. Düşünürlər ki, belə olarsa, ölkədə kütləvi psixoz vəziyyəti yaradıb, sonda hətta əhəmiyyətsiz bir məsələyə görə insanları küçələyə töküb, hansısa siyasi məqsədlərinə çata bilərlər. Ona görə ictimaiyyətin nəbzini yoxlamaq üçün bəzi özləri, bəzən ətrafındakı adamlar vasitəsilə mitinqlər çağırırlar. Amma bəlli olur ki, nəinki xalq, hətta həmin adamların ailə üzvləri belə onların çağırışlarına əhəmiyyət vermir. Hazırda həm beynəlxalq birlik tərəfindən tanınmış ərazilərimizdə suverenliyimiz tam bərpa olunması istiqamətində həm də dövlət quruculuq və iqtisadi sahədə görəcəyimiz çoxlu işlər var. Hesab edirəm ki, hər bir vətəndaşımız kimi iqtidar da bunu görür və bunun fərqindədir. Problemlərin olması o demək deyil ki, xalqımız nifrət və qisas hissi ilə qovrulan xarici dairələrin əlində vasitəyə çevrilmiş adamların çağırışçılarına cavab verəcəkdir.
Rusiyanın keçmiş Dağlıq Qarabağı Ermənistan və Azərbaycandan qoparıb öz nəzarətinə keçirməsi, erməni sakinlərə rus pasportlarının paylanması barədə şayələrin yayılmasının əsas səbəbi nədir? Hazırda 44 günlük savaşdan sonra Azərbaycan və Ermənistanın razılığı ilə bölgədə atəşkəsin nəzarəti Rusiya həyata keçirir. Rusiya 5 il müddətində özünün sülh məramlı missiyasını həyata keçirməli, Azərbaycan və Ermənistan xalqlarının barışmasına, Azərbaycanın öz ərazisində suverenliyinin bərpa olunmasına və regional əməkdaşlığa töhfə verməlidir. Bunlar baş verməyəcəksə Rusiyaya inam itəcək. İnanmıram ki, Rusiya Qarabağda qeyri-adekvat davranaraq Türkiyə və Azərbaycanla əlaqələrini korlasın. Bizi də Ukrayna, Gürcüstan və Moldova kimi özünə düşmən etsin. Erməni sakinlərə rus pasportlarının verilməsi barədə heç bir ciddi informasiya yoxdur. Əksinə, biz görürük ki, Rusiya 10 noyabr bəyanaması ilə onun səlahiyyətlərinə aid olmasa da Ermənistanla sərhədlərin demarkasiyası istiqamətində hər iki tərəfə son dərəcə zəruri olan kömək edir. Buna görə biz Rusiyaya təşəkkür etməli, gələcək barədə yaxşı düşünməli və bu istiqamətdə fəaliyyət göstərməliyik.